Əziz dostlar, dəyərli dostlarım və izləyicilərim, əsasən də birinci sinif şagirdləri, bugün biz sizinlə qiymətləndirmə kitabından, birinci sinif riyaziyyat qiymətləndirmə kitabından toplama əməli haqqında test üzərində işləyəcəyik. Bu, 20 dairəsində toplama əməli haqqındadır. Suallarla başlayırıq. Deməli, toplanalardan biri 9, digəri 7-dir. Hansı ifadə böyük toplananı ona tamamlamaqla toplamanı ifadə edir? Bildiyiniz kimi, 7-nin tərkib hissələri olaraq ayıracağıq tərkib hissələrinə və biz 9-u ona tamamlayacaq olan 7-nin tərkib hissəsi kimi 1-i götürürük, 1 və 6-nı götürürük. Dolayısıyla cavabımız 9 üstəgəl 1 üstəgəl 6-dır. Yəni, burada 1 üstəgəl 6-nı 7 kimi götürürük. Niyə 7 kimi götürdük? 1, 6 götürdük, 2, 5 yox. Çünki 9-un üstünə 1 gələndə bu hissə 10 eləməlidir, ona tamamlanmalıdır. Digər hissədə qalıq hissəni əlavə edərək toplamanı həyata keçiririk. Cəm 13 toplanalardan biri 3-dürsə, digər toplanan neçədir? Deməli, toplanalardan birini tapmaq üçün cəmdən məlum olan toplananı çıxmaq lazımdır. Yəni, 13-dən 10-u çıxaraq əldə edəcəyimiz cavabı testdə qeyd edirik. Təbii ki, 13-dən 10-u çıxanda cavab 10-dur. A variantı düzgün cavabdır. Üçüncü testdə baxırıq. Cəmin 17 olması üçün 12-nin üzərinə neçə əlavə etmək lazımdır? Yenidən toplananlardan biri bizə məlumdur, digəri məlum deyil. Deməli, cəmdən məlum olan toplanlardan birini çıxmalıyıq. 17-dən 12-ni çıxırıq. Əldə etdiyimiz cavab 5 olaraq testdə qeyd edirik. 10 toplananlardan biri 4-dür. Digər toplananı tapırıq. Yenidən 10-dan 4-ünü çıxırıq. Nəticə olaraq 6-nı qeyd edirik. C variantı 4-cü testdə düzgün cavabdır. 5-ci testdə baxırıq. Bir ədədin üzərinə 5 əlavə etsək, cəmdə 14 alınır. Bu ədəd neçədir? Yenidən toplananların biri bizə məlum deyil. Yenidən cəmdə məlum olan toplananı çıxırıq. Yəni, 14-dən çıxırıq 5-ni. Əldə etdiyimiz cavab 9. B variantı olaraq qeyd edirik. Hansı ədədin üzərinə 5 gəlsən, 11 edər. Yenə toplananlardan biri yoxdur. Cəmdən məlum olan toplananı çıxırıq. 11-dən 5-ini çıxırıq. 6 olaraq cavabı qeyd edirik. 4-ü neçə vahid artırsaq, neçə alınar? 4-ü 7 vahid artırsaq, neçə alınar? Yəni, 4 üstəgəl 7, hər iki toplananı verib cəmi tələb edir bizdən. 4-ün üstündən 7 gələndə 11 olur. Nəticə B variantı olaraq qeyd olunur. 8-ci testə baxırıq. Aşağıdakı ifadələrdən neçəsinin cavabı 5 üstəgəl 7 ifadəsi ilə eynidir? 5 üstəgəl 7 deməli eləyir 12. Cavab eynidir. 12 1 dənəsi, 12 2 dənəsi, 12 3 dənəsi, 12 4 dənəsi və 12 5 dənəsi. Deməli, düzgün cavabımız A variantıdır. Digər variantlarda cavab 11, 13, 17, 13 olduğu üçün digər cavabları götürmürük. 5 variantı doğru cavab olduğu üçün bunu işarələyirik. Belə, əziz dostlar, bugün test tapşırıq üzərində işlədik qiymətləndirmədən növbəti test tapşırıqlarını və izahlı dərsləri, izahlı tapşırıqları izləmək üçün kanalımızdan ayrılmayın.